3 yaşdan 7 yaşına oğlan uşaqları ilə əslində bu cür davranmaq olmaz. Psixologiyada da bunu aydın şəkildə izah edirlər və ümumiyyətlə əgər siz istəyirsinizsə ki, uşağınız böyüyəndə emosional cəhətdən yetkin olsun, öz qərarlarını sərbəst verə bilsin, heç bir zaman aqressiv, impulsiv davranmasın, o zaman bax bu qaydalara riayət etməyiniz lazım olacaq. Birincisi, heç vaxt uşağı bu körpə yaşında evdə birinci kişi kimi görmək düzgün deyil. Yəni sanki sən mənim dayağımsan, mənim dirəyimsən. Uşaq psixikası bu təzyiqə dözə bilmir. Yəni daimi şəkildə sizə görə narahat olmağı da düzgün deyil. O uşaqdır, o hər zaman oyun oynamalıdır. Sizin partnyorunuz deyil. Ona uşaq kimi davranmağınız daha yaxşı olar. İkincisi, uşağa demək ki, ağlama qız kimi. Olmaz ağlamaq. Bu deməkdir ki, siz onun hisslərini susturursunuz. Və gələcəkdə uşaq bunu öyrəşərsə, təbii ki, öz daimi hisslərini boğmaqla əslində müxtəlif aqressiv formada öz duyğularını ifadə etməyə öyrəşəcək. Sanki ağlamaq olmaz, amma qışqırmaq, vurmaq olar. Üçüncüsü, hər dəfə onu tənqid etməyi başqalarının yanında bu çox təhlükəli bir siqnaldır. Çünki siz bununla deyirsiniz ki, sanki səndə alınmır, bax gördün neyinirsən, həmişə beləsən, özünü apara bilmirsən, bax gör başqa uşaqlar özünü necə aparır. Bunu deməklə siz uşağın özünə olan güvənini, inamını vurmuş olursunuz. Deyilənə görə ən çətin, ən mürəkkəb yaş mərhələsi məhz uşağın o psixikasının formalaşan dövrüdür. Harda ki, siz 12 yaşına qədər övladınıza ya yaxın dost olacaqsınız, ya da ki, uzaq bir yad insan.